Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ermənistanın Müdafiə Naziri Arşak Karapetyanın Qarabağın Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olduğu ərazilərinə səfəri müharibə bitəndən sonra belə ermənilərin iddialarından əl çəkmədiyini göstərir. Bunu Yeni Sabah Azı açıqlamasında hərbi ekspert Ramil Məmmədli bildirib. Ekspert qeyd edib ki, bu səfərlə 9 noyabr 2020-ci il bəyanatından irəli gələn müddəalar pozulub. Bəyanatın yalnız bəzi ərazilərdən erməni qoşunlarının çıxarılması mərhələsi həyata keçirilib. O da ancaq vaxtilə bufer bölgələr adlandırdıqları ətraf ərazilərdən, yəni Kəlbəcərin yarısı Laçının mərkəzi hissinə olmaqla ətrafı və Ağdam rayonlarıdır. Hətta Laçın dəhlizi yaxınlığında Zabux kəndində hələ də ermənilər yaşayırlar və üstəgəldə Qarabağın dağlıq hissəsində Ermənistan Müdafiə Nazirliyinin 1-ci əlahiddə ordusu hələ də dislokasiya mövqeyini saxlayır. Məmmədli əlavə edir. Ermənistanın Müdafiə Naziri Arşak Karapetyanın bölgəyə gəlməsinin səbəbi tabeliyində olan hərbi birləşmələrin matitexniki vəziyyətini, döyüş hazırlığını yoxlamaqdır. Müharibənin dayanmasına nail olan Rusiya həmin ərazidə erməni əskərlərinin mövcudluğunu qorudu. Sülh məramlı kontingent erməni hərbi birləşmələrini ərazidən çıxarmadı, əksinə onların yenilənməsi üçün taktiki şərait yaratmaqda davam edir. Təkcə Müdafiə Naziri yox, Ermənistan Müdafiə Nazirliyinin digər yüksək çinli şəxsləri də həmin bölgəyə səfərlər edib. Bundan başqa Xocalıda, Qaradağlıda, Kərkicahanda, Malıbəylidə, Quçularda cinayətlər törətmiş separatçılar Vitali Balasanyan, Bako Sakyan, Arkadi Qukasyan, Araik Arutyunyan və s. öz şəbəkələri ilə mövcuddurlar. Mövcud vəziyyət budur, istəkləri isə təbii ki, həmin ərazidə bir qurumun dövlətin yaradılmasına nail olmaq və hətta bu məsələlərə hüquqi geyindirməkdir deyə hərbi analitik əlavə edib. O, Ermənistan Müdafiə Nazirliyinin açıqlamasını şərh edərkən deyib, Ermənistan Müdafiə Nazirliyi açıqlama yaydı ki, Qarabağda mülki şəxs öldürülüb. Onların heç biri mülki şəxs deyil. Əslində mülki geyimli erməni hərbiçiləri təxribatçılardır. Buna görə də sülhün bərqərar olunması üçün yeganə yol qanunsuz erməni silahlılarının ərazidən çıxarılmasıdır. Əks təqdirdə yeni müharibə ocağının alovlanmasının şahidi ola bilərik və bunun da günahkarı Ermənistanla yanaşı Rusiya olacaq. Çünki sülh məramlılar öhdəliklərini yerinə yetirmirlər.